Soçi görüşündə əldə olunan müəyyən razılaşmalar var idi və bəzi ekspertlər düşünürdü ki, müxtəlif razılaşmalar Brüssel görüşündə də əldə edilə bilər. Bilmirəm, siz hansı istiqamətdə düşünən siyasi şərhçilərdənsiz, amma fikirlərinizi böyük məmnuniyyətlə dinləməyə hazırıq. Əvvəla onu deyək ki, Brüssel məsələsi niyə ortalığa çıxdı? Yəni, bu Azərbaycanın bilavasitə təşəbbüsü ilə olan bir məsələ deyil. Bilirsiniz ki, konkret Ermənistan mediasında da açıqlamalar və informasiyalar verildi ki, Brüssel görüşünün baş tutması üçün erməni lobbisi böyük maliyyələr sərf edib və əlbəttə ki, bu Soçi görüşünün nəticələrinə müəyyən mənada kölgə salmaq və prosesə üçüncü, dördüncü xarici geosiyasi amillərin, yəni güc mərkəzlərinin müdaxiləsi üçün edilmişdi ki, məhz bu müdaxilələr nəticəsində Ermənistanın geosiyasi maraqları təmin olunsun. Ona görə də fikir verirsinizsə, Soçidə demək olar ki, bütün boşluqlar şifahi anlamda da olsa dolduruldu. Ayrıca konkret qəbul olunan bir bəyanat var və bu bəyanatda da bilirsiniz ki, 10 noyabr sənədinin tamamilə icra olunması, sərhədlərin müəyyənləşməsi prosesi, yəni delimitasiya, demarkasiya prosesi və ən nəhayət nəqliyyat və bütün kommunikasiya sistemlərinin açılması. Yəni bu əslində sülh sazişinə aparan yoldur. Və bütün bu məsələlər həm bəyanatda qismən qeyd olundu və şifahi müəyyən razılaşmalar əldə olundu ki, bunun da mexanizmlərinin yaradılması üçün üç tərəfli, yəni ki, üç dövlət rəhbərinin razılaşdırılması oldu. Və çox maraqlıdır ki, bunun ardınca, daha doğrusu Soçi görüşündən əvvəl razılaşdırılmış bir Brüssel formatı görüşü var. Bilirsiniz ki, bu Avropa Birliyinin Şərq tərəfdaşlığı sammiti kontekstində baş verir və Şərq tərəfdaşlığı əslində Rusiyadan kənar bir formatdır. Və bunun geosiyasi strateji mənası da ondan ibarətdir ki, əslində bu formatda iştirak edən ölkələri tədricən Avropa Birliyinin əhadəfə təsir zonasına salmaqla Rusiyanın təsir dairəsindən çıxarılsın. Birinci verilən mesaj budur. Və ikinci bir mesaj, əlbəttə ki, fikir verirsinizsə, Brüsseldə keçirilən görüş çox maraqlıdır ki, Soçida olan görüşün təkrarıdır. Çox maraqlıdır ki, iki tərəfli görüş adlandırılsa da, Soçidə bilirsiniz ki, Rusiyanın bilavasitə Prezident Vladimir Putinin moderatorluğu ilə keçirildi. Əvvəlcə Azərbaycan Prezidenti, sonra Ermənistanın başnaziri Nikol Paşinyanla görüş keçirildi. Və ondan sonra hakimi mütləq Vladimir Putinin bilavasitə moderatorluğu ilə üçlü görüş keçirildi. Avropada nə olur? Baxın, Brüsseldə də Charles Michel, bilirsiniz ki, hər bir halda Fransanın təmsilçisidir. Avropa İttifaqının şurasının prezidentidir və o da ilk növbədə Azərbaycan prezidenti İlham Əliyevlə görüşəcək. Sonra Nikol Paşinyanla görüşəndən sonra üç tərəfli bir görüş keçiriləcək. Ancaq hədəf güya iki tərəfli görüşdən ibarətdir. İki tərəfli görüşdə bilirsiniz ki, Gürcüstan kimi qapını bağlayıb çıxırlar. İki dövlət rəhbəri özlərinin geosiyasi maraqları kontekstində ya razılaşır, ya razılaşmır. Natiq bəy, Rusiya əvvəldən burada var idi, bu danışıqlarda. Vətən müharibəsi ərəfəsində, vətən müharibəsi bitəndən sonra 10 noyabr bəyanatı imzalandı, Rusiya da iştirak edirdi. Və həmin dövrlərdə də Avropa İttifaqının marağı var idi. Müəyyən məsələlərdə istəyirdilər ki, özləri də cəlb olunsunlar danışıqlara. Düzdür, bu Azərbaycan tərəfdən, belə deyək, müsbət qarşılanmamışdı. Nəyə görə? Çünki 30 illik işğal dövrü ərzində onlar susqun qalmışdılar məsələyə. İndiki məqamda Soçi görüşündən sonra Brüsseldə qeyd etdiyiniz kimi Charles Michelin də iştirakçılığı ilə bu görüşün baş tutmasının Avropa üçün əhəmiyyəti nədən ibarətdir? Onlar regionda mı güclərini belə deyə, artırmaq istəyirlər? Yoxsa həqiqətən nəyinsə həllində maraqlıdırlar? Burada iki hədəf var. Əslində, əgər sizin verdiyiniz sualın ikinci tərəfindən başlayaq. Əgər hədəf məsələnin həllindən ibarətdirsə, onda Rusiyada olanların, deyək ki, daha çox həyata keçirilməsi yönündə bu görüş təmin olunmalı idi. Çünki Rusiyada boşluq qalmayıb. Bilirsiniz ki, Rusiyada
sərhədlərin müəyyənləşməsi ilə bağlı qərar qəbul olundu ki, işçi, yəni komissiyası yaradılsın və bugünə qədər hələ də komissiyada iştirak eləyəcək Ermənistan tərəfindən üz müəyyən deyil. Bu məsələni də Ermənistan hələ də sabotaj etməkdədir və bu onu göstərir ki, Brüsseldə hansısa gözləntiləri var. Bu məsələnin birinci tərəfi. İkincisi, Charles Michel'in moderatorluğuyla keçirilən bu görüş də hiss olunur ki, müəyyən dikta xarakterlidir. Birincisi, Avropa Birliyi bilirsiniz ki, yenidən regiona və prosesə müdaxilə etmək istəyir. Bu məsələnin birinci tərəfi və geosiyasi maraqları bundan ibarətdir. İkincisi, bilirsiniz ki, Avropa Birliyi Ermənistana 2,6 milyard avro grant ayırıb. Və bu da əslində proseslərdə Ermənistana təsir imkanı özündə saxlayır. Məhz bu cür imkanlardan istifadə etməklə, əlbəttə ki, Avropa Birliyi prosesdə, xüsusilə də sərhədlərin müəyyənləşməsi prosesində iştirak etmək istəyir. Bu, Azərbaycanın mənafiyinə uyğundurmu? Uyğun deyil. Niyə? Ona görə ki, hələ də nə Avropa Birliyinin, nə də ATƏT-in Minsk qrupunda iştirak edən Amerika Birləşmiş Ştatlarının bütövlükdə həm Qarabağ, həm də Azərbaycan-Ermənistan məsələlərinə münasibətdə bir mənalı olaraq oturuşmuş proqramı yoxdur. Yəni, bu qeyri-müəyyənlik hələ də davam edir və hələ də bu güclər Qarabağ probleminin həll olunmadığını, bunun ATƏT-in Minsk qrupu statusunda, səviyyəsində müzakirə predmeti olmalı və gələcəkdə statusun həll olunmasından danışırlar. Azərbaycan bunu istəmir və Qarabağ probleminin həll olunduğunu iddia edir və bu yöndə bu güclərin, bu formatların prosesə müdaxiləsini istəmir. Ona görə də Avropa Birliyi Brüsseldə növbəti bu cür görüşü təmin etməklə həm regiona qayıtmaq istəyir, həm də ki, proseslərdə bilavasitə özünün təsir imkanlarını iştirakla təmin etmək istəyir. Məsələ budur. Natiq müəllim, Charles Michel özü qərar verən adamdır, yoxsa idarə olunandır deyə düşünürsünüz. Mən niyə soruşuram? Çünki Charles Michel'in Azərbaycana səfəri ilə bağlı mətbuatı izləsək, Azərbaycanla bağlı müsahibələrinə baxsaq, fikirlərini izləsək, görərik ki, Azərbaycanla çox belə yaxın münasibət qurmağa meyillidir və hər dəfə elə bil ki, bir pillə üstün danışır Azərbaycan haqqında. Bütün bu münasibətlər bu görüşü nəticələrinə təsir edə bilər hansısa formada, faktor olaraq? Bilirsiniz, Avropada, bütövlükdə, qərb dünyasında keçirilən seçkilərin demokratik görüntüsünə qədər dallanmaq lazım deyil. Ora təyin olunan şəxslər eyni zamanda Mişir, Şaril, konkret şəbəkələrin maraqlarını, siyasi maraqlarını təmin edən adamlardır. Və bilirsiniz ki, bu yöndə Almanya ilə Fransa arasında da böyük bir mübahisə predmeti yaranmışdır. Və bu kontekstdə müəyyən mənada böyük mübahisələrdən sonra Fransanın təmsilçisi kimi paritet olaraq Almanya ilə Fransa bu rəhbərliyi bölüşdürdülər. Charles Michel də bu razılaşdırma, yəni bazarlıq predmetinin üzvüdür. Yəni qərar qəbul edən tərəf deyil, konkret şəbəkələrin maraqlarını ifadə edən, ayrıca Avropa Birliyinin bütövlükdə maraqlarını ifadə edir. Burada da maraq ondan ibarətdir ki, Avropa Birliyi yenidən regiona qayıtsın və Azərbaycan-Ermənistan münasibətləri kontekstində prosesə müdaxilə etsin və təbii ki, mümkünsə müəyyən mənada Ermənistana öz yardımlarını etsinlər. Baxın, Avropa Birliyi nə deyir? Avropa Birliyi deyir ki, Azərbaycan və Ermənistan arasında münasibətləri sabitləşmək üçün hələ görüləsi işlər çoxdur. Görüləsi işlər nədən ibarətdir? Soçidə razılaşdırılıb da bu məsələ. Sərhədlərin müəyyənləşməsi üçün mexanizmlər müəyyənləşməlidir. Bunun üçün komissiya yaradılmalıdır. Ermənistan buyurub üzərinə götürdüyü öhdəliyi yerinə yetirsin və prosesə rəvac verilsin. Bunun üçün Brüsseldə yeni bir görüşə ehtiyac yoxdur. Bu nəyi göstərir? Bu onu göstərir ki, bəli, Avropa Birliyinin də özünün geosiyasi maraqları var və yenidən regiona qayıtmaq üçün öz təsir imkanlarından istifadə etmək istəyir. Əslində, Azərbaycan və Ermənistan rəhbərliyi ilə Charles Michel'in təkbətək görüşünün əsas hədəfi də budur. Natiq bəy, bəs Ermənistan tərəfi bu görüşə hansı niyyətlə gəlir? Nikol Paşinyan. Nikol Paşinyan, əvvəl də dediyim kimi, Ermənistan bu görüşün təmin olunmaq üçün böyük zəhmət və maliyyə sərf edib və bu razılığı alıb.
Məsələ nədən ibarətdir? Məsələ ondan ibarətdir ki, Ermənistan Soçi görüşündən razı deyil. Düşünür ki, Soçi görüşündə əldə olunan nəticələr Ermənistanın geosiyasi maraqlarını təmin etmir. Ayrıca bilirsiniz ki, burada razılaşdırılan məqamlar revanşist, Ermənistandakı revanşist qüvvələr tərəfindən də top tüfəklə qarşılandı. Biz bunu bilirik, etiraz aksiyalarından tutmuş, bugün Ermənistanın özündə də bilirsiniz ki, hələ də ciddi etirazlar davam edir. İstər hakimiyyət içərisində müəyyən mövqe mübarizələri, istər ordunun içərisində olan təxribatlar və ən nəhayət Kəlbəcərin ateşə tutulma prosesi. Və ən nəhayət, baxın, son günlərdə Brüssel görüşü öncəsi biz proqnozlaşdırırdıq ki, müəyyən təxribatlar olacaq. Baxın, Azərbaycan ərazisində Xocavəndin, Azərbaycan ərazisi Xocavəndin hansısa bir kəndinin futbolçuları Azərbaycan bayrağını ayaq altına ataraq tapdalayırlar və bunu da bilirsiniz ki, sosial mediada paylayırlar. Bu nə deməkdir? Onlarla bağlı cinayət işi də açılıb. Cinayət işi açılıb, ancaq bu nə deməkdir? Bu Azərbaycanı hiddətləndirməklə, dolayısıyla Brüssel görüşündən imtina etmək istəyi deyil də nədir? Yəni, bu təxribatdır. Qeyd etdiniz ki, Ermənistanın geosiyasi maraqları var və ola bilər ki, Avropada keçiriləcək görüşdə onlar dilə gətirilsin və yaxud aşkara çıxarılsın. O geosiyasi maraqların təmin olunması ilə bağlı hansısa adım atıla bilərmi? Belə bir şey baş verə bilər? Qətiyyən atıla bilmək. Çünki bilirsiniz ki, Azərbaycanın məsələyə yanaşma tərzi bir mənalıdır. Azərbaycan prezidenti bəyan edib ki, Qarabağ məsələsi Ermənistanla müzakirə predmeti ola bilməz və bu haqlıdır. Niyə? Çünki bu məsələ artıq Qarabağın əhatə, daha doğrusu müzakirə etmə məsələsindən, çərçivəsindən çıxıb. Ermənistan müharibədə məğlub olub və əlbəttə ki, Qarabağdakı Azərbaycanın işğaldakı torpaqları azad olunub. Ermənilərin yaşadığı söhbət ərazilərdən gedirsə, bu da Ermənistanla müzakirə predmeti olan bir məsələ deyil. Bu məsələdə üç tərəf var. Rusiya, yəni sülh məramlı statusunda, Azərbaycan və bilavasitə regionda və Azərbaycanda Qarabağda yerləşən Türkiyə. Bu üç formatda bu məsələ müzakirə predmeti olur. Burada da məsələ status məsələsindən getmir. Azərbaycan vətəndaşı olan ermənilərin Azərbaycan konstitusiyasını qəbul edib Azərbaycanda yaşamaq istəyib istəməməsindən və Azərbaycanın əlbəttə ki, bu Azərbaycan vətəndaşlarının təhlükəsizliyi təminindən gedir. Məsələ bu kontekstdə həll oluna bilər. O ki, qaldı digər məsələlərə, sərhədlərin müəyyənləşməsi prosesinə Avropa Birliyinin müdaxiləsi istəyi var. Ancaq Azərbaycan bunu istəmir. Hansı səviyyədə buna müdaxilə eləyə bilər? Bildiyiniz kimi, SSRİ dönəmində konkret xəritələr var və razılaşdırılan məqama görə bu xəritələr əsasında sərhədlər müəyyənləşəcək. Və bu xəritələr üç dövlətdə var. Sovet İttifaqının varisi olan Rusiyada, Azərbaycanda və Ermənistanda. Və bu məsələ razılaşdırılıb. Sadəcə hansı illərdə mövcud olan xəritələr əsasında sərhədlər müəyyənləşəcək, bu məsələləri müəyyənləşdirmək və bu sərhədin müəyyənləşməsini həll eləyəcək mexanizmlərin yaradılmasına ehtiyac var ki, bu da Soçidə razılaşdırılıb. Sadəcə bunu yerinə yetirmək lazımdır. Ancaq Ermənistan fikir verirsinizsə, müxtəlif süni üsullarla prosesi sabotaj etmək istəyir. Ancaq Azərbaycan buna düşünürəm ki, imkan verməyəcək və Brüssel görüşü sabotaj üçün düşünürəm ki, axırıncı görüş olacaq.